prestij söhbətində əlbəttə ki, prestij, əlbəttə ki, reklam, fashion məncə daha üstün ola bilər, daha çətindir. Ki, bugünkü gündə bu ən dəbli, ən maraqlı işlərdən biridir mənə gəlir Azərbaycanda. Amma dünyaya baxanda biz çox geridə qalmışıq fotoqrafiyada. Bax, onun əl işləri çox xoşuma gəlir. Hamıya salam. Bugünkü verilişimizin qonağı fotoqraf Toğrul Qurbanovdur. Başlayırsan Rə? Rə başladıq. Toğrul, səni... Sağ ol. Sağlamışmışdıq. Toğrul, sən ümumiyyətcə heç tanımayan və yaxud da az tanıyan izləyicilərə özün haqqında nə deyə bilərsən? Nə hansı məlumatlar işin haqqında, özün haqqında? Özüm haqqında nə deyə bilərim? Fotoqrafam. Daha son illərdə dəbə və reklam çəkilişlərinə doğru yönlənirəm. Başqa heç nədir yəni. Bildiyiniz fotoqrafım. Fotoqraf olaraq əsas sizə fashion çəkilişi, reklam hissəsi. Commercial. Commercial çəkilişlər. Səncə toy fotoqrafından sənin gördüyün iş arasında daha prestijli hansıdır? Prestijli hətta. Prestijli də mən daha fikirləşirəm. Bir növ başa düşdüyümüz dildə sambalısı. Əlbəttə hərə öz işini prestij sayır. Hətta belə iki dənə toy fotoqrafını böyrə-böyrə qoysan, deyəcək ki, mənim işim daha yaxşıdır. Bu, normal bir haldır. Amma prestij, məncə, Azərbaycanda toy sayına baxaraq, toyların Azərbaycan bazarı toy üzərində qurulub deyənə mənə elə gəlir ki, bu, biraz daha sadələşib və prestij iyi gəlmir orada, məncə. Amma toy fotoqrafı ayrıdır və reklam ayrı, yemək ayrı, fashion ayrı. Bunların hərənin öz, bu bazarda öz liderləri var və hər işi çətin görülür. Amma prestij söhbətində əlbəttə ki, prestij, əlbəttə ki, reklam, fashion məncə daha üstün ola bilər, daha çətindir. Toy reportajdır. Toy bilməlisən, tutmalısan rakursları, momenti anı tutmalısan. Ona görə orada daha çox prestij və reportaj yönümlü. Hə, gedir, nəinki daha dəb, daha fashionın tarixi mi deyim, yoxsa belə. Sən bu sferada özün olmaq istəmişsən, toy sferasından aralaşmışsan, yoxsa sadəcə toy sferasında tutuzdurmamışsan, deyəmi bir. Toy. Bilmirəm, yox. Açığı deyim, birinci dəfə əlimə fotoaparat alanda aydın məsələdir ki, amma qazanmaq istəyir. Cavansan, fikirləşsən ki, pul qazanacam. Bu normaldır. Toydakı Azərbaycanda belə rahat tuta bilirsən. Yəni, daha sən məşhur fotoğraf olmasan da, sən toy rahat tuta bilirsən. Bir dənə səhifə açdın, yüklədin 5-6 şəkil, yaxşı çəkirsən, sən inkişaf eləyə biləcəksən. Çünki Azərbaycandan toy çox qəşəng inkişaf eləyib də. Taksilər toyla qazanır, restoranlar toyla, gözəli salonu, gül satan, hər şey toyla bağlıdır. Toylar olmadı, bazar öldü. Başa düşürsən də. Ona görə toy daha lehkadastupni, yəni əl çatır toylara. Ona görə, əlbəttə ki, mən toyla başladım. Çünki toyda pul var, pul qazanır. Amma sonradan başa düşürsən ki, mən özüm başa düşürüm ki, mən doymuram. Yəni, bir insan olaraq mən maraqlı deyil toy. Pul gətirir və amma yenə də ac qalırsan incəsənətdə. Yəni, başlayırsan ki, maraq axtarmağı. Fashion Show oradan əmələ gəldi ki, toy çəkməyəcəm. Video biraz fasilə verib sizi Qodoxaz ilə tanış etmək istəyirəm. Qodoxaz, Qodox şirkətinin Azərbaycandakı rəsmi nümayəndəliyidir. Qodoxaz vasitəsilə siz Qodox işıqlarını artıq daha uyğun və dünya bazar qiyməti ilə bizdən əldə edə bilərsiniz. Qodox artıq sizə işıqları daha əl çatan edib. İndi isə videoya qaldığımız yerdən davam edək. Səncə hazırda Azərbaycan cəmiyyətində fotoqrafiya və ya fotoqraf daha prestijli sənətdir və yaxud atıram diş həkimi deyim, gömrük işçisimi deyim, vergi işçisimi deyim. Səncə səndən soruşanda, səni mən fotoqrafı deyəndə sənə qarşı reaksiya daha iş olaraq daha prestijli olur, yoxsa mən məsələn polis mayorum, mən polis mayorum. Səncə cəmiyyətin baxışı hansına daha üstəkdir, bu peşən sahibi daha... Azərbaycan konservativ ölkədir. Təəssüflər olsun ki, bizdə birinci deyən kimi mən fotoqrafam, belə baxırlar sənə, boşa düşmədi. Yəni, sən iş tapa bilmədin özü və? Elə bilər ki, sən yəni, bütün günü toyda oturmuşsan, 2 manatdan, gəl çək görün məni, qudaqlayır bir dənə belə qardaşını. O da işdir, amma
fotoğraf deyəndə toyxana yadına düşür. Özü də 2 manatlıq fotoğrafları yadına düşür. Mən bütün sinif yoldaşlarım, bütün dostlarım onu fikirləşir. Amma sağ olsunlar fotoğraflar, hansılar ki fotoğrafiyanı və fotoğraf sözünü, peşəni elə bir səviyyə çatdırıblar ki, bugünkü gündə bu ən dəbli, ən maraqlı işlərdən biridir mənə gəlir Azərbaycanda. Azərbaycanda yaşayaraq bir çox məsələn əcnəbi biz fotoğrafı tanıyırıq. Yəni onlar niyə biz əcnəbi olaraq tanımırlar da, biz onları da tanısın, əcnəbi, azərbaycanlı. Onları bizi nəyinə çatmır ki, bizdəki olan fotoğrafı da hansısa bir başqa ölkələrdə tanısınlar. Baxır, hansı fotoğraflardan söhbət gedir? Elə azərbaycanlı fotoğraflar var axı dünyada məşhur. Məsəl üçün. Məsəl üçün bilmirəm, amma bilirəm ki, Amerikada qalan bir fotoğrafımız Amerikada var. Qalır da o. Hə. Amerikada qalır. Amma bilmirəm, sən deyirsən ki, burada qalsın, burada elə bir iş görsün ki, İtaliyadan onu tanısınlar. Tanısınlar əlbəttə. Yəni biz tanıyırıq axı. Məsələn, toy fotoğrafı, o qalır qapalı ölkədə. Maksimum çıxa bilər Türkiyədə bir dənə toy çəkə bilər, Rusiyada toy çəkə bilər. Toy fotoğrafının marağında deyil ki, mən gedim dünyanı gəzim, dünyada toylar çəkim. Bəlkə də kim sevir, mən eşitməmişəm. Var elə bir adam. Siz Dağıstan zədə onun başını bıraq, yaxın ölkələrin başını bıraq. Onlar ya burada masterclass keçirlər də. Onlar burada keçirlər. Çünki Azərbaycan ola bilər o qədər inkişaf eləməyib. Onların fotoqrafiyası qədər ola bilər. Ya mən də deyirəm, sən onun səbəbi nədir? Toyu qoyduq kənara. Fotoqrafiyanın digər sahələri. Əgər sən kommersiyadan danışırsansa, yeməkdən danışırsansa, fashiondan danışırsansa, əlbəttə ki, Azərbaycanda jurnal yoxdur. Azərbaycanda elə bir şirkətlər yoxdur ki, hansı ki səni yükləyəcəklər, misal üçün, elementar bu açqını elə çəkməlisən ki, bu gedəcək nə bilim sayta, məşhur bir yoxdur elə bir sifarişlər yoxdur ki, səni inkişaf elətdirsinlər və jurnallar, əsas jurnallardır. Azərbaycanda 2 dənə məşhur jurnal var, onlar da ki yəni öz fotoqraflarına işləyirlər, vəssalam. Yəni ölkə qapalı qalır. Yəni tələb bir təklif məsələsi deyirsən. Hə, çünki fotoqraflar var. Bizdə məndən kənar başqa bir fotoqraf olsun, Ruslan, Orxan, Xalid. Bu fotoqraflara məsəl üçün şans verilsə, xarici jurnallardan dəfələrlə əlbəttə ki, onlar özlərini doğrudurlar, yaxşı bir iş görərlər və onları istərsəməz tanıyacaqlar. Yoxdur elə bir. Azərbaycanda elə bir talçok, italyan bir klient və ya jurnal yoxdur ki, hansısa bir fotoqraf dünyada tanınsın. Özü də çıxmır. Ümumiyyətlə, səncə fikirlərsən ki, tək səbəb odur. Yəni, digər səbəb... Ya odur, ya da ki, insan özü çimadanını yığıb, çıxıb getməlidir xaricə. Başqa variant yoxdur. Hə, gedib orada işlər görməlidir. Misal üçün, nə bilim, Ruslan Nəbiyev getdi, nə bilim, hansısa bir jurnal üçün xaricdə çəkdi, qayıtdı. Ancaq belə, ya Toğrul Qulam getdi, hansısa bir brendi çəkdi, qayıtdı. Ya ancaq belə. Sonra mən Instagrama baxdım, 2018-ci ildən postlar var, ondan əvvəlkiləri arxivləmişsən, hə, bəyənməyəm. Toylar idi. Toylar idi onu. Toylar idi, toylar qarışıq idi. 2018 hətta yox, onda yox, onda toylara görə yox. Onda mən tez-tez hər il portfolionu dəyişirəm deyənə. Misal üçün, hər dekabrda mən yığıram bütün köhnə şəkilləri, hansı ki bəyənmirəm, silirəm və yenilərini saxlayıram və ya köhnələr hansılarsa bəyənirəm, onlar qalıb, vəsəl. Ha, sən onda hər il təmizləyirəm portfoliomu. Bir növ toy sektorundan uzaqlaşmaq üçün son 3 ildə uzaqlaşmaq istəmirsən. Uzaqlaşmaq istəməmsən sadəcə o üzvü. Hətta yox. Hə, hardasa son 5 ildə mən tam aralandı. Amma yenə də çəkirəm. Hələ də toy çəkirəm. Yəni bu gizlətmə mənası yoxdur. Axırıncı mən toy çəkmişəm 2 ay bundan qabaq. Ondan da qabaq 2 il çəkməmişəm misal üçün. Yaxın bir dostum zəng vurdu ki, təcili lazımsan, getdim çəkdim. Söhbə. Amma belə reklam eləyim özümü, toy çəkim, həvəsim yoxdur sözün açığı. Axırıncı dəfə dalaşdığım üçün toyda. Ona görə başa düşürəm ki, mənlik deyil, hə, mənlik deyil toy. Dəyənlə dalaşmışdı, yoxsa? Yox, qonaq içmişdi, məni restoranın fotoqrafı ilə səhv saldı, dedi ki, gəl məni çək, dedim ki, yox, mən bəyi və gəlini çəkirəm, onlar da hal-hazırda rəqs eləyirdilər, mən də momenti buraxmamalıyam, onları çəkməliyəm. Olmasa, hədə çəkirdik. Bu, buradan dartır, orada rəqs eləyir, mən bula, ədə bir dəqiqə gözlədən, nə olub sənə? Burada içkiri idi, tutdu, mən çəkdi, o dedi, mən dedim, elə bir sport işte, axırda toyu yarımçı qoydum, çıxdım, getdim, dedim, mən çəkən deyiləm, pulu qaytardım. Dedim sağ olun, məni uzaq saxlayın toylarda. Bizi təsadüf olub, dedin, yəqin ki, baş verir. Amma adətən elə davam eləmir də. Yəni, hə, yəqin ki. Amma bu uca ikinci dəfədir. Axırıncı dəfə hətta toy çəkəndə orada bir konflikt oldu, amma prosto orada özümü sakitləşdirdim, dedim, toydu, sakit ol, çıx get. Toğrul, sən Rus sektor qutarmısan? Yox. Yox. Moskvada qutarmışam məktəbi.
Rus sektoru, Moskvada oxumuşam. Hə, mən yəni ümumiyyətlə məktəbə orada oxumuşam. Hə, Moskvada oxumuşam, rus dilində oxumuşam. Bəli. Səncə rus dilli olmağın bir üstünlüyü var və yaxud da ki, sual bu cür verim ki, səncə hər bir tərəfdə, hər bir sahə, həyatın hər bir anı üçün mən bu sual verim, birinci hissəsini. Yəni, və yaxud da ki, səncə fikirləşsən ki, foto-video sayəsində rus dilli uşaqlar daha uğurludurlar, yoxsa yox əksinə və yaxud da ki, qətiyyən. Elə fikirləşsən. Əgər mən hansısa bir ofisdə işləsəydim, hə, rus dili lazım olardı. Nə var, nə var, dil bilirsən artıq, ingilis dili, rus dili. Belə incə sənətdə heç bir dilin aidiyyəti yoxdur. Yəni, Azərbaycan dilində təmiz danışan, başqa dilləri bilməyən o qədər fotoqraf var ki, qabaqdadılar, yaxşı da əl işləri var, yaxşı da qazanırlar, hamı da tanıyır. Rus dilinin heç bir adəti yoxdur. Prosta bəxtim belə gətirib. Yəni, sırf sənin üçün demirəm. Doğrular, ümumiyyətlə, səncə o barədə heç bir şey yoxdur. Tipa, mən coolam, o yox. Yox, cool yox. Sadəcə daha ortada iş qoymaq sayəsində, daha yaradıcı. Səncə elə deyil də. Sən daha yaradıcılar, daha... Ola bilər, bəzi adamları tanımasaydım, deyərdim, hə. Amma bir-iki dənə sırf Azərbaycan və başqa dildə danışmayan bir-iki dənə videoqraf, fotoqraflar tanıyıram ki, mən onları görəndə musiqi zövqündən tutmuş, əl işlərindən başa düşdüm ki, yox, dilin bura nə adiyyatı var? Bu insan hər şeydən xəbəri var. Olsun Amerika, olsun SNG, olsun Avropa, hər şeydən xəbərləri var. Bütün brendlər, mahnılar, videoqraflar, fotoqraflar, hamını tanıyırlar. Dilin heç bir adiyyatı yoxdur. Musiqidən şey eləmişim, musiqi hansı tərz musiqilərə qulaq asın? Hansı janr? Elektra. Elektra. Daha çox elektra. Rap, Rus rapindən keçmişəm ucu elektraya. Hətta daha deyərdim ki, işləyəndə bir dənə sakit bir... Lüboy janrda bir sakit caz da ola bilər. Sakit, oturasan, notebookda özün üçün işləyəsən. Bəs film necə? Film, məsələn... Film... Ən sevdiyim janr yəqin ki, post-apokalipsi, dünyanın axırı, zombi, dünya partlasın, ya legenda kinosu, Will Smith, mükəmməl. Real hadisələrdən olmuş kinolar, nə bilim, onda da problemlər bəsdi bizə. İşə plus oradan da o. Yox, baxmıram, fantasy. Fantasy, fantastika, post-apokalipsi, qırılsın, qan, sıxırsın, zombili adamları yesin, ölürəm elə şeylər. Onu top 3 kinolar hansılardır? Top 3 kinolar, yəqin ki, kino yox, birinci növbədə mən Marvel xəstəsiyəm. Yəni, Marvelın elə bir kinosu yoxdur ki, mən onu sevməyim. Marvel ürəkdir. Daha intellektual, daha maraqlı kinolardan danışsam, Christopher Nolan'ın Interstellar kinosu. Yəni, beyin partlayır. Mükəmməl kinosu. Üçdə baxmışam, bəlkə hələ də. Düzdə, axırı biraz... Üçü də yəqin ki, fantasy olacaq, mənası yoxdur, yəni. Belə. Bəs rejissorlardan tərz olaraq, yəni onu ayrısan, yoxsa ola bilər ki, ümumiyyətlə, rejissor olaraq ayrımsan, ümumiyyətlə, sadəcə film gedişatı sənə maraqlandırır və yaxud da... Var, əlbəttə ki, top, Christopher Nolan kimi var belə bir topda olan rejissorlar, amma yenə də kinodan çox... Cavanlar var ki, misal üçün, yenə də çəkərlər, baxaram. Konkret bir rejissor yoxdur, yox. Kino. Eylən, kino. Yəqin ki, kino. Əgər Netflixi hansısa bir rejissor adını vermək olsaydı, Netflix növbə bir olardı. Netflixdə nəyə baxırsan, bax, idealdır hər şey. İndi hansı seriala baxırsan Netflixdə? Dark. Dark. Olub ki, model çəkişindən sonra gedişat çəkişindən sonra davam edeyim. Aha. Olub deyirəm. Olub. Da. Maraqlı olur yəqin. 30 saniyə sənə vaxt verək, 30 saniyə necə istəsən dəyərləndirə bilərsən, 30 saniyədə işindən istəsən danışarsan, istəsən tamamilə başqa şeydən danışarsan, ümumiyyətcə də nədən olsa danışa bilərsən. 30 saniyə sənindir, vaxt yetdi. Mən 7 sinif oxumuşam və mənim orta təhsilim belə bu ölkədə pulla alınıb. Bugünkü gündə mənə dəstək verən yəqin ki, çox az adam olub və bu sənədə dəfələrlə mənə deyiblər ki, gəlməş, fotoaparat nə deyə, fotoqraf nə deyə, amma istəmişəm, həmişə istəmişəm. Və bugünkü gündə əgər sənin nəyə görəsə həvəsin varsa, nəyəsə həvəsin varsa, heç kimi qulaq asmadan tapit eləməlisən və axıra kimi öz işimi görməlisən. Pul qazan, profesional ol, profesional yanaş öz işi və inkişaf elə. Başqa heç nəyə fikir vermə. Əla. İyi şo.
əgər bizim ölkədə valideynlər xoşlayır uşaqları bağlasın idmana, nə bilim, universitetə, sən həkim olacaqsan. Uşağın həvəsi yoxsa mənası yoxdur. Uşağı zorla hansısa bir peşəyə soxmağa heç bir mənası. Uşağın ümumiyyətlə ola bilərmi ki, yəni, həvəs müdəqqətli bir həvəs olsun, sonradan dəyişsin və valideyn onun bir, desin ki, bir dənə saxla, bir dənə gözlə, bir öz formalaşsın. Valideyn olsa uşağa dəstək olmalıdır. Misal üçün, gəncə dəstək olmaq lazım. Nəyə marağın var? Oynamağa, oyna. Nəyə marağın var? Kino çəkməyə. Git kino çək, kamera al. Nə bilim, uşağa dəstək olmaq lazım ki, çünki insanlarda skrıti potensial var. Yəni, bu insan bəlkə böyüyəndə bir məşhur bir rejissor olacaq, bəlkə fotoqraf olacaq. Ona görə uşaqların yerinə qərar vermək, məncə, daha çox öyrənmək məsləhəti nəinki uşaqlara, yox, sən həkim olacaqsan, vəssalam. Azərbaycan fotoqrafiya üzrə, harcısa ortalama dünyada 200 ölkə ortalama götürsək, səncə neçənci yerdə olar? Nə? Fotoqrafiyanın inkişafı, uğurlu... Dünya ilə? 200 ölkə götürsək, 200 okay. Dünyada olan ölkələr ortalama 200-dən biraz soxdur, 230-da olar. 200 götürsək, bu 200 arasında səncə peşənin işin... inkişafına və səviyyəsinə görə səncə ortalama neçənci yerdə olar? İndi biz o 30 dənə ölkə məsələn ən geridə qalmışıq Afrika ölkələrinə zədim biraz çıxarırsan. Onlardan sonra gələ bilərik yəqin. Fotoqrafiya Azərbaycanda, ümumiyyətlə, Azərbaycanda inkişaf ola bilər. Amma dünyaya baxanda biz çox geridə qalmışıq fotoqrafiyada. Çünki, misal üçün, mən özümdən, öz peşəmdən danışsam, mənə jurnal lazımdır ölkədə. Çoxlu jurnal olsun, jurnallarla işləyim, çoxlu şirkətlər olsun, şirkətlərlə işləyim, modellər olsun, modellərlə, eyni modelləri bezmişəm çəkməkdən. Sən gedirsən Rusiyada, eyni modellə sənin şansın yoxdur ki, qarşılaşacaqsın çəkilişdə. Mümkün deyildir, 5 il işləyən qarşılaşmayacaqsan, əgər özün zəng eləməsən. Çünki çoxdur, adam çox qalır, başa düşürəm. Amma bu sahədə olan insanlar da çox olmalıdır. Bazarda klient çox olmalıdır, fotoqraf çox olmalıdır ki, yavaş-yavaş bunlar hamısı inkişaf elə təsir olsun ki, Azərbaycan biraz balaca olduğu üçün başqa ölkələrə baxanda bu sahədə, yəni fotoqrafiya gec inkişaf eləyir və demək olar ki, model yəni Azərbaycana çıxmağa səbəbi genetika ilə bağlıdır. Yəni daha nəyin? Az qaşa qızlar çıxır yoxsa? Modelin? Model. Ya yoxsa mentalitetlə bağlıdır. Mentalitetlə bağlıdır. Azərbaycanda o qədər gözəl insanlar var ki, istəyir oğlan, istəyir qız, yaraşıqlı qızlarımız var, prosta çünki model deyillər. Sıradan bir insandır. Sadəcə mentalitetə görə bu səni seçməyiblər də. Okey, biz heç olmaz 150-də varıq, 150-ci sırada varıq, yoxsa onda da yox. Tanıdığın hansısa bir ölkə deyə bilərsən ki, bizdə daha... Gürcistan. Gürcistandan bizdə daha üstün. Biz ölkə olaraq Gürcistandan qat-qat yuxarıdayıq, mən elə gəlir. Fotoqrafiyada? Yox, ümumiyyətlə ölkə olaraq. Fotoqrafiyada. Fotoqrafiyadan? Fotoqrafiyada... Elə ona gətirmək istəyirəm ki, yəni Azərbaycan onlardan qat-qat gözəldir, inkişafda qabaqdadır. Yəni, bunlar heç yan-bayan durmurlar, amma fotoqrafiyada onlar bizdən qabaqdadır. Bəs hansı ölkə var ki, deyə bilirik ki, biz onlardan qabaqdayıq bir ölkə? Var bir dənə ölkə. O ölkə var. Fotoqrafiyada çox belə ölkələr var, niyə də yox? Var, çox, çox belə ölkələr. Serbiya. Var. Heç bilmirik də, məlumatımız yoxdur orada necə şey olur, amma... Kitab oxumaqla aranızdan. O, axırıncı dəfə oxumuşam Çingiz Abdullayevın kitabını Cına bez keçsi. O da olub yəqin ki, bir 8 il bundan qabaq, bekarçılıqdan. Hə. Onda nə PUBG var idi, nə fotoqrafiya var idi. Təzə başlayırdım. PUBG də oradan demişəm. PUBG-də mən bilirəm ki, yaxşı bir kanalım var. Və hə, bu hobbidir. Bu hobbidir, hansı ki karantində gəldi. Hamı oynayırdı mənə elə gəlir. Moikada işləyəndən tutmuş, şirkət rəislərə qədər. Mən də elə marağım oldu, oynadım. Sonradan inkişaf oldu, indi də YouTube kanalım var. Bekarçılıqdan hərdən bir oynayıram. Mən onu prost bilmirəm, level olaraq onun hissələri var, hansı... Yəni, yox, sadəcə oynayıram, YouTube-a yükləyirəm. Oyuncu olaraq onun bir şeyi var, o PUBG-də bir... Səviyyə? Ha, əlbəttə var, əlbəttə var. Amma o böyük bir rol oynamır. Yəni, o, sən az da ola bilərsən, çox da ola bilərsən, oynamaqdan söhbət gedir. Fotoqraflar arasında yəqin ki, ən yaxın. PUBG oynayanlar çoxdur, niyə? Karantində bütün fotoqraflar PUBG oynayır. Yəni, demək ki, sən yəqin ki, sən ən yaxşısı olarsan da, yəqin, ən güclüsü yoxsa, səndən yücdə oynayanlar var. Tanıyan, tanımıram. Yəqin ki, var. Yəqin iddia edir. Məşhuru yoxdur. Tanıyan, yücdə oynayan o yəqin ki, var. Yəqin ki. Məsə fotoqraf, videoqraf dostlarım var, əlaqələrim var. Fotoqraf əlbəttə var. Hər sahədə, yəni bizim köhnə komandamızda mən hamı ilə əlaqəm var, Qabil, Heydərov, Ruslan Nəbiyev,
Yəni bunlarla mənim aram çox gözəldir. Videoqraflardan Əli Abbasov. Sonra kimlər var? Ay Allah. Yəni aram yaxşı olsun tanıyıram, amma yaxşı olsun bir dənə yəqin ki Əli bəy Qasımov, o da fotoqrafdır, amma videoda çəkirdi. Bəs ümumiyyətlə videoqraflardan Azərbaycanda bəyəndiyim 3 videoqraf adı çəkə bilərsən? Məsələn, bunun işlərin keçirəm, bəyənirəm, digərlərindən fərqlənir. Əl işlərini bəyənirəm. Yəqin ki, bu yaxınlarda bir dənə oğlanla tanış oldum, Kənan Murad. Bax, onun əl işləri çox xoşuma gəlir. Yəni, hal-hazırda demək olar ki, onu çox bəyənirəm. Ondan da başqa videoqraflar var, amma həm hal-hazırda... Bəyənmirsən deyərlərini, amma ya... Hobisləri bəyənirəm, niyə də yox? Top 3 deyil, onda bir nəfər salsansa demək ki, çox... Kənan, Əli... Əli... Üçüncünü kimə verək? Kənan, Əli, ilişdi qaldı. Okey. Necə oldu ki, məsələn, fotoqraf olmaq qərarına gəldin, bu qərar necə? Və yaxud da ki, sən Azərbaycandan oldumu ki, kimsə baxasan, əgər Azərbaycan hissəsində baxırdınsa, ona həvəslənəsən deyəsən ki... Onun sahəsində fotoqrafiyaya gəldin? Yox, yox. Baxıb həvəslən, sadəcə onu gördüyü səni həmin dövr ərzində cəlb edir ki, bu gördüyüş mənə maraqlı gələ bilər. Mən bunun işini görürəm və artıq mənim həvəsim artır fotoqraf olmaq üçün. Elə bir adam var idi. Azərbaycanda, yoxsa xaricdə? Xaricdə də ola bilər, Azərbaycanda da ola bilər. Və yaxud da ki, ondan sonra necə qərar verdin ki, okey, mən də fotoqraf olmalıyam, kameranı necə aldın, necə başladın? Ümumiyyətlə, fotoqrafiya sahəsinə, yəni bu işə gəlmişəm mobil siyomka ilə, əvvəllər Nokiaların xod gedən vaxtında N95 var idi, hansı ki, qırağı açılırdı belə, yadındadır, 5 megapiksel. Həmən orada o kamera var idi məndə, elə-elə həvəs gəldi. İncəsənətdə qutaran xaloğlum var, hansı ki, yaşda böyükdür, onda birinci fotoaparat gördüm, gəlmişdi, yayda gəlirdi. Nisəncilərdən söhbət gedir təxdim? Mənim onda 18 yaşım var idi. Onda gördüm, dedi ki, ala, bir dənə çək məni, çünki gördüm, o xoşuma gəlir. Elə-elə-elə üstündən bir il keçdi, mən kredidə kamera götürdüm, 550-də. Elə-elə-elə-elə başladım işləməyə. Polisdə işləyə-işləyə paralel fotoqrafiya ilə məşğul idim. Ha, sən polisdə işləyirdin? Yol polisində. Bir gün işdə, bir gün evdə. Bir gün işdə, bir gün evdə. Evdə olan günləri gedirdim, çəkirdim. Yol polisində ya əməli maşınla? Yox, yox, yox. İdarənin özündə. İdarənin özündə. Kameradar şöbəsində. Yenə kameradar şöbəsində. Orada da çəkirdim. Ya necə oldu ki, bəs ondan sonra öz qərarınla dedin ki... Ha, dedim ki, işləmək istəmirəm. Düzdür, 3 ay işsiz qaldım, pulsuz qaldım. Amma yenə də sonradan yavaş-yavaş qazanmağa başladım. Ha, yəni sənin oradan çıxmaq səbəbin əslində bu tərəfdə fotoqrafiyanın inkişaf tam elətdirməmişsən çıxdın. Yəni, yoxsa istəyirsən, müəyyən bir baza yaranmamış biraz riskdir də çıxma. Yəni, bilirdim ki, həvəsin var və axıra kimi bu işlə məşğul olacaq. Dedim ki, fəsəm. Çünki fotoqrafiya elə bir şeydir ki, sən orada bir günün bəs eləmir. Sən gələk, oturasan, oxuyasan, işləyəsən, praktika çoxlu olsun. Yuxu işləməlisən ki, full time, 7-24 fotoqrafiyanın məşğul olmalısan ki, sən burada yavaş-yavaş inkişaf edəyəsən. Tanış oldum Ruslan Nəbiyevlə, onda o komanda yığırdı özünə. Elə oldu ki, buradan çıxdım, Ruslanın yanında komandaya daxil oldum. Bəs, indi toy sektorunda olmadı o görə rahat mən cavab verə bilərsən. Bugün sən özün üçün bir fotoqraf seçsən toyda və yaxud da hansısa dostun sənə məsləhət alsa. Toy fotoqrafı. Kimi deyərsən ki, məsələn, okey, bu gəlsin, seçsin. Çoxdur elə fotoqraf. Həddindən artıq çoxdur hansını ki, mən doğrudan toyumu ona itibar eləyə bilərəm fotoqrafiyada. Amma yəqin ki, Həbib, yəqin ki, Elbey, Ruslan, biz də baha çəkir. Amma bax belə, çünki toyda, əgər Azərbaycanda misal gətirəm, 10 dənə fotoqraf varsa, onun 7-si toydur. Və toyda doğrudan əllərini belə nabiz ediblər, qəşən çəkirlər. Yəni, toy fotoqrafları çox bir-birindən geridə qalmır. Hamısı gözəl çəkir, məncə. Son 10 illik planın nədir? Bundan sonraki 10 il ərzində, məsələn, inkişaf öz sənətində və yaxud digər, onun inkişaf hissəsini necə görürsün? İstəyirəm yavaş-yavaş xaricə çıxam,
heç olmasa ildə bir ayı hansısa bir başqa bir ölkədə qalan və yavaş-yavaş adaptasiya olam Avropaya və misal üçün Amerikaya. Çünki orada davam edir. Hə, çünki Azərbaycanda mənim sahəm inkişaf eləmir. Təəssüflər olsun. Yenə o inkişaf eləməməyinin səbəbi tək bayaq tək fotoqraf deyil. Şeydir, yəni jurnalların bazar balacadır. Azərbaycanda necə jurnal tanıyırsan? Mən razıyam. Sən tək jurnallarla bağlıdır. Məsələn, bunun axı, reklam çəkilişlərində... Reklam çəkilişləri nə? Gəlir sədərək, gəlir sədərək, deyir ki, mən açıqı satıram. Qoyur qabağıva 10 dənə açıqı, deyir ki, neçə çəkəcəksən bu açıqıları? Deyirsən, misal üçün 10 manata, deyir, verirəm 10 manatı. Sən sədərəki sadəcə onun Instagram səhifəsi üçün çəkirsən. Sənə bu qabağa getməyə bir köməkli olmayacaq. Azərbaycanda amma məşhur brendlər Azərbaycanda çoxdur. Onları onların fotolarını bilirəm. Yəni nəticədə heç nə yoxdur. Sən artıq və nəticə nə gözləyirsən? Mən misal gətirəm. Show biznesdən götürsək, bizim ən məşhur show biznesdə simamız kimdir? Aygün Kazımova. Və xaricdə J-Lo misal üçün. Sən J-Lo-nu çəkəndə qabağa gedəcəksən, yoxsa Aygün Kazımova? Yox, aydın məsələdir. Yəni, görürsən, fərq çoxdur. Oranın məşhuru bizim məşhurdan çox fərqli bir pirlədədirlər. Ona görə çalışmaq lazımdır ki, daha da böyük şirkətlərə, daha da böyük brendlərə xaricdə çıxasan. Çünki Azərbaycanda təəssüflər olsun ki, bir o qədər səni qabağa etələməyəcək. İş görəcəksən, yaxşı iş görəcəksən, onları da sənə razı qalacaq, pul qazanacaqsan. Pul qazanacaqsan, amma yeni bir inkişaf olmayacaq, yəni inkişaf getmir. Yəni, hara gibi... Tanıdığın nə qədər brend varsa, Dolce Gabbana'dan tutmuş, Versace, yəni bütün təmsil, kim eləyir onları təmsilçilər, şirkət, Syntex, onlardan işləmişəm. Azərbaycanda geyim brendi demək olar ki, yoxdur ki, hansıdan ki işləməmişəm, yəni... Amma nəticə olaraq fikirlərsən ki, nə olur olsun yenə də bir növ elə bil bir kruqda gəlir bir dənə soranısan, gəlir bir dənə hansısa bir dizayner qız deyir ki mənim geyimim var onu çəkməlisən. Soruşur neçə çəki deyirsən, deyirsən ki 1500 manat. Deyir problem yoxdur. Amma model olmayacaq. Deyirəm niyə? Mən model kimi özüm çəkiləcəm. Makyajı da özüm eləyəcəm. Sən çək. Yaraşıqlıdır, bir söz yox. Amma bu professional yanaşma deyil və çəkilişlərimizin 80% belədir. 80%. Yenə deyirəm, pul qazanırsan, amma doymursan, çəkilişdən həzz almırsan. Misal üçün, bu yaxınlarda bir dənə çəkilişim oldu Xiaomi üçün, global üçün. Elə burada deyəsən çəkmişdik də biz o çəkilişi. Mükəmməl bir çəkiliş idi. Amma elə çəkilişlər pulda yaxşı verir, inkişaf da var və sənin adın globalda adlanır. Amma az da elə çəkilişlər. Və onun... Yaxın 10 ildə də fikirlərsən ki, artıq yavaş-yavaş... Özüm getməli. Onlar bura gəlmirsə, mən heç olmasa o çəkilişlərə doğru getməliyəm. Başqa çarə yoxdur. Həla, bəs fərdi inkişaf üzərində daim işləyirsən, yoxsa fikirlərsən ki, artıq bildiklərim yetərlidir? Ya, mən bunu... Yox, əlbəttə, yox. Və yaxud indiki gördüyüm üçün deyirsən ki, mən bildiyim yetərlidir. Azərbaycan üçün yəqin ki, hə, yəqin ki, mən xaricə getsəm, daha böyük fotostudiya görsəm və ışıq görsəm, deyərəm, hə, bunu necə istifadə edir, gəlin bunu örgənək bir dənə, qurdalıyaq. Belə ola bilər. Yəni, hal-hazırda Azərbaycanda, necə deyim, elə bir qabağıva zadaça, çəkiliş qoyurlar ki, sən onu rahat şəkildə təhvil verə bilirsən. Sən uşa elə bir səviyyə çıxmalısan ki, orada sən uşa deyəsən, uyda, mən bunu necə eləyim, mən necə eləyim bu çəkiliş təhvil verim misal üçün, ifsan. Gəl bilə bir şey danışaq. Məsələn, 10 milyonluq götürək, atıramdan, təxminim, mən bilən Xorvatiyada 10 milyonluqdur da. 10 milyonluqda ümumiyyəcə ölkələr çoxdur, yəni əhali sayına görə. Yəni, bizdə də fikirləşirəm ki, məşhur hətta inkişaf eləmiş ölkələrdən də çoxdur. Orada da fotoqrafiya bizdən çox inkişaf edir. Yəni, o demək deyil axı, bizdə onlarda brend sayda bizdən çox olacaq və yaxud da hansısa brendlərin təmsilçiləri orada daha çoxdur, bizdə daha azdır. Çünki əgər sırf pulu olan təbəqədə nəzər fikirləşsək, Azərbaycan yetərəcə pul olan və o brendlərə də pul xərcləyən və yaxud istər orta, istər yuxarı yetərincə adamlar var, əgər razısansa məndən. Orada demirəm, bizdən biraz yüksək olsa belə, paşış da eyni gəlib çıxacaq. Necə olur ki, orada fotoqrafiya inkişaf edir, eyni bazar, oxşar bazar. Yəni, bizdə, sənsə bunun inkişafı, düşünmürəm ki, oradakı brendlər deyir, o ki, mən 10 milyon üçün daha çox pul verirəm.
Buradakı deyir, mən daha az verirəm. Mən bilirəm, elə bir şey deyil de. Yəni, ola bilməzmi ki, fotoqraf özü nələrsə eləməlidir, burada nəyəsə inkişaf elətdirmək üçün. Əgər nə? Bazardan danışırıqsa... Elə bir şey yoxdur. Bəlkə onun bir, nəsələ bir resepti var. Bazar, fotoqrafiyanın bazarı tək fotoqrafdan asılı deyil. Yəni, tək bizlik deyil bu bazar. Yox, mən ondan razıyam. Bəs deməyim odur ki, 10 milyonluq sənə bir kim bazar... deyir ki, onlar dəhşət qabağdadırlar. Onlar qabağda ola bilərlər bir addım. Yəni, amma onlar yenə də Avropadan, misal üçün İtaliyadan geridə qalırlar. New Yorkdan geridə qalırlar. Yəni, daha çox kütlə sözsüz ki, daha mən razıyam onu. Daha çox oradan istedad da yetişdirir, brend də yetişdirir. Azərbaycan özü çox gözəl inkişaf edir. Sadəcə, baxır nədə. Nədə? Baxır razıyam. Sırf fotoqraf hissəsi ilə deyəndə... Fotoqrafiyada mən... biraz əziyyət çəkirik. Biraz əziyyət çəkirik. Bugün yeni bir fotoqrafın 10 min manat başlamaq istəyir fotoqraf və 10 min manat pulu var əlində. Onu necə bölüşdürməlidir? YouTube-dan təhsil aldıqdan sonra kameraları necə bölüşdürməlidir, hansılar almalıdır və bir də bununla paralel bir dənə bir şeydə cavab var ki, ən sevdiyin kamera hansıdır, indi işlətdiyin hansıdır və yaxud ki, indi razısan mı kamerandan deyilsən sən hansını almaq istəyərdin? Lenzlər haqqında danış, ən sevdiyin lenzlər. Biraz bunları biraz paralel olaraq. Okey. Ümumiyyətlə mən indiki fotoaparatımı təzə başlayanda almışdım. Yəni o gündən bəri eyni fotoaparatı istifadə edirəm. Mən çox peşmanam ki, elə bahalı kamera almışam. Çünki mən elə bilirdim ki, mən bahalı kamera alsam daha yaxşı başlayacağım çəkməyə. Bu düz deyil. Sən telefonla belə daha yaxşı şəkillər çəkə bilərsən. Kameranın alırsan bugünkü gündə aktual qiymətinə görə və keyfiyyətinə görə ortasını alırsan və bu sənə bəs eləyir. Və təzə başlayırsan da sənə elə bir obyektiv lazımdır ki, hansı ki sənin bütün işlərini görəcək. Gedib almırsan makro, tilvik, nə bilim nə, 85, 50, alırsan bir dənə 24, 70, bir dənə də orta kamera. Vəssalam, başlayırsan pul qazanmağa, başlayırsan örgənməyə, sən 24, 70 nə, mən bugünə kimi 24, 70 nə çəkirin, özü köhnə verirsən. Hər şeyi ondan çəkmək olur. İstəyirsən toy, get çək, ad gün, get çək, portret, get çək, fashion, altdan yuxarı, elini çək, 70-də portretlər verəcək, hər şeyə qazanacaqsan. Orta kamera, orta obyektiv sənə polnu bəsidir. Sonradan çox qazanarsan, istəyərsən yenisini alarsan, istəyərsən almazsan. İndinin özündə də sənin üçün indiki vəziyyətdə... Texnikaya şey vermirəm, xeyr. Yaxşı bahalı işıqlarım var Profoto. Orta babat köhnə kameram 1DX, birinci versiya və köhnə 24-70. Və salam. Bravo. Yəni bir növ deməyin odur ki, aparaturaya yox, daha çox daha çox masterclass-a vermək olar, daha çox çəkilişlərə pul yatırmaq olar. Misal üçün, gedəsən rayona, rayonda bir dənə maraqlı çəkiliş eləyəsən, cütlük çəkəsən, misal üçün, və ya hansısa bir video çəkəsən, ideyan varsa. O daha çox ona pul xərclə, reklama pul xərclə. Ged bahalı kompüteri al ki, yaxşı montaj eləyə biləsən. Nəinki kamera. Kamera bir o qədər, nə bilim, biri danışanda ki, bunun kölgələri də belə verir, bunun kölgəsi belə, deyirəm, bəs türündə. Bu rəngləri belə, bunun rəng... Ravda çəkirsən, nə rənglər, nə nədən danışırsan sən. İstədiyin riski verirsən, istədiyin rəngləri sonradan düzəldirsən. Yəni sən fikirləş... O qədər dərinə getmirəm. Sony-nin verdiyi rənglərlə... Yox. O qədər yəni ehtiyac yoxdur. Heç, yəni başımı o qədər ağrıtmıram. Daha çox fotosessiyanın nə mövzusunda keçiriləcək, model ənində nə giyinəcək və harada çəkiləcək, ona baş sındırıram. Nəinki kameramı, obyektiv evdən çıxanda nə taxım? 85 taxım yoxsa 50 taxım? Ay, nə fərqi var? Nə istəsən tax get də, çəkəcəksən də onsuda da. Düzdür, okey, hansısa bir istədiyin kadr üçün obyektiv ola bilər. Lazımdırsa, hə, okey. Onu, o heç. Amma bunu ancaq bu çəkə bilər, elə bir qanun yoxdur. Razım. Yəni, bir növ mənim də fikrim oldu ki, sən daha çox praktikliyə qaçmaq. Sadəcə foto ilə video fərqli olduğu üçün, hə, videoya hansı kamera daha meyillidir, onu üçün götürürsən, fotoya da foto, sən. Bəs burada bir hansısa bir master class vermək fikrim var, kurs və yaxud da ki? Master class yox, amma bu yaxınlarda mənim kursum başlayacaq. Bunu heç kim bilmirdi, yəni ilk olaraq yəqin ki, sən biləcəksən. Mobil fotoqrafiyası. Çünki hal-hazırda blogerlərimiz hamısı telefonla çəkirlər, blogger olsun, fotoqraf olsun və bunun kursları mənə gəlir ki, maraqlı olacaq. Çünki mənim həm də bu sənətə gəlməyin telefonla olub.
öz tariximdən danışacağım və bildiklerimi bölüşəcəm. Bəs o kursun müddəti nə qədər olacaq? Mobiloqrafiyayla bağlı bir dərsliklə nə dərəcədir? 3 gün. 3 gün. Həm social media toxunacaq, həm marketing hissəsini, həm fotoredakt olacaq, həm в общем целом теория фотографии. Əla. Pandemiya dövrü bəs necə sənin işində? Məsələn, toy çəkən dincəldik qardaş. Hamı dincəldi. Bağda dincəlirdim. İş yox, güc yox, otururdun evdə. O toy sektorun başa düşdü. Bu biri sektorda pandemiya biraz əksinə mən bilən reklam sektoru daha da biraz şeylər canlandı. Əlbəttə. Prosta sağ olsun böyük şirkətlər hansı ki propusk verirdi ki sən gələsən, çəkəsən, gedəsən və sənin dostların evdə oturur, sən propuskdan hara gedəcəksən? Sən də qayıdırdın çəkilişdən sonra evə otururdun. Amma çəkilişlər var idi. Yəni həmin dövrüsü mən bildiyim biraz qədər dayandı, biraz dayandı. Yəni bizdə biraz təsir elədi fashion fotoqraflara ya commercial fotoqraflara. Zəmbara da hansısa bir butik deyirdi ki, mən təcili onlayn satmalıyam, dur gəl çək. SMS göndərirdin, getdin 3 saat çəkdin, qayıtdın. Və ya məsəl üçün propuskun varsa getdin, çəkdin, qayıtdın və sağ ol. Sən belə bir bu sahədə adam var ki, məsələn, fikirlərsən ki, 5-6 ildir fotoqrafdır və sən onu yəni qiyabi də olsa tanıysan, amma fikirlərsən ki, bu necə gəlib düşüb bu sektora, bu necə 6 ildir buradadır, bu belə bir təsirlər olsun ki, var. Var elə bir fotoqraflar, amma hər işdə var elə adamlar. Yəni, lap özünü götür, nə bilim, hansısa bir hüquqşünas olsun, var işini çox gözəl bilir, oxuyub, xaricdə və ya Azərbaycanda çox gözəl işini bilir. Amma adam var ki, qanun bilmir, amma işləyir misal üçün. O təsadüfdə onu düşmək, yoxsa hansısa bir onu da bir... Orada da səbəblər var, burada da səbəblər var. Təəssüflər olsun ki, adam var ki, bu daha çox gənclərə aiddir. Gənclər istəyib gəlirlər bu sənətə, fotoqrafiya. Amma yaşda böylər var ki, hiss edirəm, onlara baxanda görürəm ki, yəni sən yaxşısı budur, get bir dənə market aç, marketdə otur, dönər sağ, yəni susar. Amma sən fotoqrafiyada məşğul olma, var elə bir adamlar. Amma cavanlar daha çox yaradıcı olurlar və daha çox kreativ olurlar. Ona görə... Səncə yaxşısı son olaraq ən önəmli foto başlamaq üçün, sıfırdan kimsə başlamaq üçün neynəməlidir, necə bir başlanıcı olmalıdır, bunun təhsil hissəsi olmalıdırmı, yoxsa olmasa da olar, olmasa sən özünü öyrənə bilərsən? Olmasa da olar. Sırf YouTube-dan? Mən həyatımda, yəni mən demək olar ki, 8 il, 10 il arası fotoqrafam da, yəni bu sahədəyəm. Mən bir dəfə cəmin masterclass-a gedmişəm, o da olub Ruslan Nəbiyevlə biz Moskvaya getdik masterclass-a və nə Ruslan, nə mən biz heç nə öyrənmədik. Biz sadəcə praktikanı keçdik elə bir ki, boş-boşuna pul ödədik, deyirdi, biz başa düşürdük. Ruslana hələ yadımdadır ki, biz zarafatlaşırdık ki, bunlar, bu bizi tələbələr bizim portfolyomuzu görsək, gec olacaqlar ki, müəllimdən yaxşı çəkirsiniz misal üçün. Ona görə bu sahədə əsas həvəsdir, əsas fotoqrafiyanı sevirsənsə, sən özünə bir dənə ya bir neçə fotoqraf seçməlisən, olan əlişlərinə baxmalısan, öyrənməlisən fotoqrafiyanın tarixini, stilləri öyrənməlisən, çünki sən hər şeyi əlləməlisən. Bəlkə sən toyuq bəyənəcəksən, bəlkə sən fashion bəyənəcəksən. Misal üçün bəlkə sən qabil kim gedib ancaq yeməyə çəkəcəksən. Çünki sənin nə qədər peşən fotoqrafiya daha dar uz ki profesiya olsa, misal üçün fashion, yemək, reportaj, futbol misal üçün, elə nə qədər daha dar olsa, bir o qədər profesional və yaxşı gəlir götürəcəksən. Sən fotoaparat alıb, həm toy çəkəcəm, həm ad gün çəkəcəm, həm gedəcəm, arada bir fashion da çəkəcəm, nə bilim, yox, elə olmur. O, sənə yoxşur, o fotoqraflar gedir, video çəkir, videoqraf arada gəlir, foto çəkir. Qardaş, siz hərə olsun, öz işi ilə məşğul olsun, bu bəs eləyəcək bazara. Razıyım. Səncə İncəsənət Universitetində fotoqrafiyaya aid bir hissə olmalıdır, var bilirəm ki, yəni o hansısa bir hazırda bir kömək var fotoqraflar üçün və orada oxuyub sən... Oxumamışam, yalan deyərəm, amma mən 100% əminəm ki, o yəqin sovet bir proqramı qalıb oradan. Yə, yeni proqramı, əgər biz, sən dediyin kimi, YouTube-dan hər şeyi öyrənə biləriksə, ona ehtiyac yoxdur. Ehtiyac yoxdur. Ümumiyyətlə, hal-hazırda
misal üçün fotoqraf olmaq çox rahat, ümumiyyətlə məşhurlaşmaq çox rahat. Əvvəl sən öz əl işləri və Londonda sərgi aparmaq üçün raspeçat edilməliydin, vurmalıydın qoltuqla, vaqonla o 3 gün yol getməliydin, sərgi hələ fakt deyilə sənə qəbul eləyəcəklər, yoxsa yox, bəlkə deyəcək dava çıx get buradan. İndi isə bir dənə mail atdın, qəbul olundun, olunmadın, hər şey bilirsən. Instagram açdın, izləyicilər töküldü, gəldi. İndi nə istəsən sosial şəbəkələrdə var. YouTube-da hər şey var. Yemək hazırlamaqdan tutmuş ova getmək necə lazımdır, nə bilim ala. Belə axotaya çıxmaq üçün yəni hər şey yəni var da, yəni balıq tutmağı belə ehtiyac yoxdur kimdən sürgəmə. Yəni hər şey YouTube-da tapırsan, alırsan, edirsən, vəsə. Hər şey sosial şəbəkələrdə var. Fotoqrafiyanı da lazımlı qədər oradan öyrənmək olar. Sadəcə bir dənə məsələdə dayanırsan, o da praktika. Praktikanı da uje özündə. Sən fikirlərsən ki məsələn film hissəsinə keçsək belə yenə də eyni şəkildə bilmirəm daha yox. Biri var hansısa rejissor sənə canlı-canlı nəyisə izah eləyir. Biri də var ki YouTube-da kimisə hansısa induz danışır ingilis dilində, yarı ingilis, yarı nə bilim nə dilində. Yox. Əlbəttə sən hansısa bir məşhur rejissorun master klassına xaricə getsən, bu olacaq bərabər. Yəni universitetlə bir şey ola bilər. Baxır sən aldığın təhsilə, kimdən alırsan və necə alırsan. Doğrusun olaraq mənim vermədiyim sual və yaxud özün demək istədiyin və yaxud mənim yadımdan çıxan, xüsusi vurgulamaq istədiyin bu sənin keçəcəyin kursdan da bağlı ola bilər məlumat və yaxud da ki, mənim vurgulamadım ama sənin demək istədiyin nəsə varsa. Mən elə gəlir ki, çox maraqlı mövzulara toxunduq, hər şeydən danışdıq. Yox, ümid eləyirəm ki, nə vaxtsa inkişaf gedəcək və böyük bir sürətdə Azərbaycanda fotoqrafiyada inkişaf eləyəcək. Toydan tutmuş. Bizdə toylar çox sadə gedir də, yəni hamısı proqramla gedir. Aş, tort, buket atdı, vəsə. Yəni istəyirəm ki, həm toy fotoqraflarına da bir yenilik bir gəlsin, həm bizlər üçün də commercial fashion fotoqraflara da bir maraqlı işlər gəlsin. İnkişaf eləyərik Azərbaycanın adına. Başqa ölkələrdə tanıtdırarıq. Çox sağ ol, doğru gəldiyinə görə. Xoş oldu. Sən də sağ ol. Fikirləşirəm ki, bizim izləyicilər də çox maraqlı bir veriliş olacaq. Təşəkkürlər bir daha. Özə yaxşı bax.